Finlandiyanın NATO-ya qəbulu ilə bağlı rəsmi mərasim bugün təşkilatın Brüsseldəki mənzil qərargahında keçiriləcək və həmin gün Alyansın Xarici İşlər Nazirlərinin planlaşdırılan 2 günlük icrası açılacaq. İlk olaraq Alyansın bütün ölkələrinin Xarici İşlər Nazirləri Finlandiyanın qəbul protokollarının ratifikasiya olunmuş əsillərini Birləşmiş Ştatların dövlət katibi Antony Blinkenə təhvil verəcəklər. Daha sonra mənzil qərargahının qarşısındakı 31-ci bayraq dirəyində Finlandiya bayrağı qaldırılacaq, təntənəli çıxışlar ediləcək. Qeyd etmək lazım. Lazımdır ki, Finlandiyanın NATO-ya üzvlüyü hərbi blokun yaxın keçmişində ən mühüm hadisələrdən biridir.